Ölkədə koronavirus infeksiyasının yayılmasının qarşısını alınması məqsədi ilə görülən tədbirlər çərçivəsində Sumqayıt bələdiyyəsinin mobil işçi qrupu və 1-ci polis bölməsinin əməkdaşları tərəfindən bağlar massivində fəaliyyətə icazə verilən bir sıra obyektlərə baxış keçirilib. Baxış zamanı bəzi obyektlərdə çatışmazlıqlar aşkarlanıb. Marketlərdə nöqsanlar müəyyən edilərək onların dərhal aradan qaldırılması üçün obyekt sahiblərinə ciddi tapşırıqlar verilib. Reyd iştirakçıları tərəfindən obyektlərdə işçi heyətlə canlı təmas zamanı tənəffüs yollarını görən tibbi maska, respirator və s. kimi vasitələrdən istifadə olunması barədə müvafiq göstərişlər verilib. Bildirək ki, Sumqayıtda fəaliyyət göstərən ictimai iaşa obyektləri və ərzaq mağazalarında yoxlama nəzarət tədbirləri bundan sonra da davam etdiriləcək və Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodiki göstərişlərə əməl etməyə sahibkarluq subyektləri barədə ən sərt tədbirlər görüləcək.